İyunun 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən, buludlu, əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi ara-bir güclənəcək. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 30-34 dərəcə istil olacaq. Bakıda isə gecə 21-23 dərəcə isti, gündüz 31-33 dərəcə istil olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm cıvəsdən təşkil edəcək. Nisbi rütubət 55-65% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaqacağı, ara bir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24 dərəcə isti, gündüz 33-38 dərəcə istiləcək. Dağlarda gecə 7-12 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq.